Əziz ingilis dili müəllimləri, birinci treninqimiz artıq sübut etdi ki, fərqli yanaşma hər zaman qalib gəlir. Onlarla müəllimimiz treninqdən sonra öz dərs proqramlarını dəyişdi. Tələbə sayları artdı və ən əsası öz üsullarını tapdı. İndi isə English Teachers Training 2-ni artıq başladırıq. Əgər siz də eyni kitablarla, eyni metodlarla dərs keçməkdən yorulmusunuzsa, dərslərinizin daha interaktiv, daha effektli keçməsini istəyirsinizsə, tələbələrinizin sizi adi müəllim kimi yox, ilham verən müəllim kimi xatırlamalarını istəyirsinizsə, bu treninq məhz sizin üçündür. Bu proqramda siz nələr öyrənəcəksiniz? Standartdan kənar real nəticə verən dərs modelləri, şagirdlərlə psixoloji bağ qurmağın gizli texnikaları, dərs vaxtlarının maksimum səmərəli şəkildə keçirilməsi, heç bir kitabda olmayan illərin təcrübəsindən süzülmüş mövzu izahları, süni intellekti dərs prosesində necə ağıllı şəkildə idarə etmək və daha nələr, nələr. Bu sadəcə treninq deyil. Bu müəllim kimi səviyyə dəyişməkdir. Proqramın sonunda isə bütün iştirakçılar rəsmi sertifikatla təmin olunacaq və ən seçilən müəllim New Way Akademidə işləmək şansı qazanacaq. Əgər siz də ikinci mərhələdə öz yerinizi tutmaq istəyirsinizsə, rəy bölməsində teacher yaza bilərsiniz. Biz sizə bütün ətraflı məlumatları göndərəcəyik. Bu dəfə izləyən deyil, seçilən olun.